Salam TV8 izləyiciləri, ölkənin mühüm xəbərlərini sizə təqdim edirik. Belə ki, ölkə başçısı İlham Əliyev Ağsın sakinləri ilə görüşüb, onların ərizələrini qəbul edib və həmin xəbərlə bağlı fotoları və məlumatları sizin diqqətinizə çatdırırıq. Belə ki, İlham Əliyev zəlzələ nəticəsində arada qaldırılması ilə bağlı görülən işlərlə yerində tanışma olmaq üçün Ağsu rayonuna səfər edib. Görülən işlərlə tanışdıqdan sonra dövlət başçısı rayon sakinləri ilə görüşüb, onlarla söhbət edib. Prezident Ağsu sakinlərinin ərizələrini qəbul edib, görüşdə zəlzələnin nəticələrinin aradan qaldırılması ilə bağlı görülən işlər barədə danışıb. Prezident sakinləri narahat edən məsələləri dinləyib. Eyni zamanda Prezident İlham Əliyev müvafiq tapşırıq və tövsiyələrini verib. Dəyərli izləyicilərimiz, həmin görüşdən olan fotoları sizə təqdim edirik. Gördüyünüz kimi, ölkə başçısı şəhərin mərkəzində sakinlərlə salamlaşır və burada yaşlı insanlarla görüşür. Eyni zamanda həmin Ağsuda zəlzələdən əziyyət çəkən binaların tikintisidir. Gördüyünüz kimi, ustalar işləyir. Burada da həmin evin sahibi yaşlı bir xanım, eyni zamanda Fövqəladə Hallar Naziri Kamaləddin Heydarov var. Bu görüntüdə də ölkə başçısı mikrofonda sakinlər qarşısında çıxış edir və bu da həmin sakinlərlə görüşdən kadrlar. Və bu günün əsas xəbəri idi. Qarşıdakı saatlarda mühüm xəbərlər olarsa bu formatda sizə çatdırarıq.